Anispress tamaşaçılarına çox maraqlı bir xəbərimiz var. Anispress saytı yeni bir formata keçib, reportaja diqqətlə qulaq assın ki, sayta girəndə istədiyinizi də elə rahatlıqla tapa biləsiniz. Anispress xəbər saytı oxucular üçün bir sıra yeniliklər edib. Portalın ilk səhifəsində günün əsas gündəmdə olan xəbəri saytın sol küncündə yerləşdirilir. Loqoya klikləməklə əsas xəbər barədə məqalələri izləmək olar. Məsələn, bugün əsas xəbəri 9 may faşizm üzərində qələbə ilə bağlı xəbərlər əksini tapıb. Sabah isə mərhum prezident Heydər Əliyevin anadan olmasının 91-ci il dönümü, Gül bayramı ilə bağlı xəbər əsas xəbər kimi başlıqda olacaq. Bundan başqa Anispress saytında Anistv-nin əsas xəbər verilişlərini də izləmək mümkündür. Xəbərçi, hesab vaxtı, növbətçi, şou, biz, pasport, düzbucaq və digər proqramların təqdim etdiyi xəbərləri həm mətn, həm də video formatda oxuyub izləmək olar. Sosial şəbəkələrdə artıq Facebookda, Twitterda Anispressin səhifəsi fəaliyyət göstərir. Buradan da yəni oxucular təqib edə bilərlər Anispressi. Bir də qaynar xəttimiz mövcuddur. Yəni 05238-0060. Yəni bu nömrədən zəng edib bütün gördükləri, ən isti hadisələri, xəbərləri, şikayətlərini bildirə bilərlər. Xəbər portalının əsas səhifəsinə yerləşdirilən prioritetlərin çeşidi sayı artırılaraq 30-a çatdırılıb. Bununla da eyni anda bir neçə məlumatı əldə etmək olar. Vicid xəbərlərin sayı 9-a çatdırılıb. Sayı 5 olan ən maraqlı slayt xəbərlər də tez-tez yenilənir. Anispress bundan sonra da oxuculara yeniliklər təqdim edəcək.